Salamlayıram hər kəsi, kanalımıza xoş gəlmisiniz. Bugün Qarabağ Futbol Klubuna heyət quracağıq və bu heyəti qurmaq üçün əlimizdə 10 milyon euro pul olacaq. Yaxşı, bəs nəyə görə məhz 10 milyon? Ekranda gördüyünüz videoda biz Qarabağ Futbol Klubunun gəlirlərini hesablamışdıq. Beləliklə də ortaya çıxan məbləğ tam 10 milyon euro oldu. Detallar üçün yuxarıda çıxan videoya və ya təsvir bölməsində olan linkə sıxaraq əvvəlki videomuzu gedib izləyə bilərsiniz. İndi isə gəlin keçək heyətə. Heyəti aşağıdan yuxarıya başlayaq. Gördüyünüz kimi qapıda Rus Andrey Lyunyev dayanır. Bu mövsüm Qarabağla möhtəşəm işlər bacaran qapıcı fanatların qəlbini qazana bilmişdi. Həm dəyərinə görə, həm də təcrübəsinə görə əlbəttə ki qapını ona əmanət etdik. Qapıda rezerv oyunçu isə Gürcüstanlı Luka Qukaşvili olacaq. Gürcü qapıcı Qarabağ üçün əla bir alternativdir. Sol mərkəz müdafiəçimiz isə Qarabağın sabiq müdafiəçisi Kevin Medin olacaq. Kolombiyalı müdafiəçi Qarabağın müdafiəsində hər zaman möhtəşəm idi. Buna görə də əlbəttə ki heyətdə Kevin olacaq. Kevinin ehtiyat oyunçusu isə Cemal Tabidze olacaq. Kevin Medina bu mövsüm zədələndiyi üçün Cemal Kevin'in yerinə gözəl bir ehtiyat oyuncu olacaq. Cemal'ın hal-hazırda azad agent olduğunu nəzərə alsa, sol ayaqlı 1.90'lıq müdafiəçi Qurbanov üçün tam sevimli tiplərdəndir. Çünki Qurbanov oca oyunçular əvvəlki vəziyyətinə qaytarmağı sevir. Sağ müdafiədə isə Lautaro Ginatti dayanacaq. Qurduğum heyətlərdə hər zaman müdafiədə təcrübəli oyunculara üstünlüyü verirəm. Lautaro da onlardan biridir. Argentinalı 1.85 boyunda olan müdafiəçi hazırda azad agentdir. Həmçində yaddan çıxarmaq olmaz ki, oyuncunun vaxtı ikən 5 milyon dəyəri olub. Əlbəttə ki, bu oyuncu bu heyətə tam layiqdir. Ehtiyat müdafiəçimiz isə Bəhlul Mustafazadədir. Bəhlul Azərbaycan haqqında qurduğum bütün heyətlərdə hər zaman ilk 11-də olur. Sol cinah müdafiəçimiz isə Kevin Rodriguez'di. Azad agent olan oyuncu vaxtilə İspanyanın güclü klublarında oynayıb. Ən son klubu isə Türkiyə Süper Liqasından Adana Demirspor olub. Agresiv cinah oyuncusu olsa da həm liqada həm də konfransda göstərdiyi oyun sözsüz ki möhtəşəmdir. Ehtiyat sol cinahımız isə Elvin Cəfər Quliyevdir. Elvinin sürəti olsun, lazım yerlərdə pasları olsun, hamısı Qarabağın taktikasına tam oturur. Ona görə də ona bu heyətdə yer verdim. Sağ cinaha isə heç bir oyuncu götürmədim. Qarabağda gözəl işlər bacarmış olan oyuncu Marko Vešović olacaq. Bu mövsüm zədələnsə də əminəm ki gələn mövsüm gözəl işlər edəcək. Unutmaq olmaz ki onun yerinə Mateus Silva da var. Onu bura qeyd etməsəm də Vešovićin yerinə alana bilər. Sağ cinahda ehtiyat oyuncu isə 22 yaşlı Azərbaycanlı Toral Bayramovdur. Sol yarım müdafiədə bizi Qarabağın möhtəşəm ikilisi Yankovic və Romao qarşılayır. Yankovic Qarabağın qıfıl oyuncusudur. Yəni topu müdafiədən hücuma daşıyan oyuncu. O bunu çox yaxşı bacarır. Əlbəttə Julio Romao kimi bir oyuncunu da heyətə salmasam olmazdı. Gələk sağ yarım müdafiəyə. Burada isə James Liasiliki adlı bir oyuncu var. Fransa əsilli olan bu oyuncu ki də qurduğum bu heyətdə ona yer verməli idi. Onun ehtiyatı isə Patrik Andradedir. Tək Patrik deyir, Alexey Isayevi də və başqa oyuncuları da yarım müdafiədə ehtiyata qoymaq olar. 10 nömrədə isə Yasin Benziyanı görürsüz. Alındığı zaman yaxşı oynaya bilməsə də Qurbanov onu gözəl yoğurub hazırlaya bilmişdi. Bugün tam formunda olan bu oyuncu məncə bu heyətdə 10 nömrəni ala bilər. 10 nömrədə ehtiyat oyuncumuz isə Dolcay Ciyərci olacaq. 28 yaşlı Türkiyəli futbolçu çox gözəl texnikaya malikdir. Həmçinin sol ayaqlı olması ona bir üstünlüyüdür. Yaşlı səbəbindən əsas heyətə düşməsə də ehtiyat kimi qurduğum bu heyətdə yer ala bilər. Sol winger rolunu Braziliyanın möhtəşəm oyuncusu Douglas Costa'ya verəcəyik. Vaxtı ikən 60 milyon dəyərlərə çıxan bu ulduz futbolçu cinah üçün möhtəşəm seçimdir. Bu tip futbolçular Qarabağ üçün çox önəmlidir. Həm klubun dəyərini artıracaq, həm də klubda güc göstərə biləcək oyunculardandır. Onun ehtiyatı isə Leandro Andrade'dir. Hazırda da Qarabağın winger rolunu oynayan Andrade çox gözəl və bacarıqlı oyuncudur. Solda winger rolunu isə Jesse adlı əla bir futbolçuya verəcək. 30 yaşlı İspan futbolçu Qarabağın cinahında möcüzələr yaradacaq. Cinahlarda bu cür təcrübəli oyunçular hər zaman öz oyunları ilə yadda qalırlar. Jesse'nin ehtiyat oyuncusu isə sabiq Qarabağlı futbolçu Abdullah Zubir olacaq. Son illərdəki Zubirin Qarabağdakı oyunu alınmır. Təcrübəli futbolçu sanki cinahda yoxmuş kimi oynayır. Əlbəttə ki oyuncuya sonsuz hörmətimiz olsa da mən ona bugün əsas heyəti vermədim. Heyətimizin qolları vuran futbolçusu isə Erik Ekbasito olacaq. 1.90 boylu oyuncu Qarabağın axtardığı tiplərdəndir. Hər zaman küncdən zərbələrdən problem yaşayan Qarabağ bu oyuncula bunların hamısına son qoyacaq. Çünki 1.90'lı oyuncu atılan hər zərbəni qola çevirmə potensialına malikdir. Bu tip futbolçulara Avropada play-off'u təklif etsən, istəklə onu qəbul edəcəklər. Onun rezervində isə Juninho var. Braziliyalı futbolçu bu mövsüm Qarabağ üçün gözəl işlər bacarır. Real olaraq öz texnikası ilə Qarabağda önə çıxar. Amma əgər Erik Qarabağ qatılsa hər şey daha fərqli ola bilər. Beləliklə 22 nəfərlik komandamız bu qədər. Sizcə günün bu günü Qarabağın belə bir heyəti olsaydı, Avropa Liqasında finala qədər gedə
edə bilərdimi? Siz də öz heyətini rəylər bölməsində qeyd etməyi unutmayın. Sizin də heyətləriniz mənim üçün maraqlıdır. Amma yaddan çıxarmayın ki, bu heyət 10 milyon euro ilə qurulub. Videonu izlədiyiniz üçün təşəkkürlər.